Hər vaxtınız xeyr olsun gənclər, MAK efirdədir. Kim deyir ki, velo uşaqlar üçündür, kim deyir ki, idmançılar üçündür, amma biz elə fikirləşmirik. Müasir gənclərin ən yaxşı əyləncəsi elə velodur. Təəssüf ki, bu velo mənim deyil. Amma bu haqda biz sizinlə daha sonra danışacağıq, birinci sujetdən sonra. Maqların sorağı ilə bu dəfə sizə Azərbaycanın dilbər güşələrindən olan Balakəndən xəbər gətirmişik. Ümummilli lider Heydər Əliyevin Azərbaycançılıq məfkürəsinin gənclərin vətənpərvərlik tərbiyəsində rolu adlı konfransın bu dəfəki ünvanı Gənclər Paytaxtı idi. Rəsmi nümayəndələrin ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət etməsinin ardından konfrans start götürdü. Konfransda rəsmi nümayəndələr, millət vəkilləri, Balakən rayonunun aktiv gəncləri və rayon sakinləri iştirak edirdilər. Məqsəd ilə konfransın adından bəllidir. Mövzu isə o qədər dərindir ki, nəinki bir neçə saat günlərlə müzakirə oluna bilər. Elə çıxış edən qonaqlar da ümummilli liderin fəaliyyətimizin hər sahəsində gördüyü işlərin danılmaz fakt olduğunu və gənclərin bunu unutmayaraq daha çox uğurlara doğru getdiyini xüsusi vurguladılar. Təkcə gənclər də deyil, hər kəsin mövzu ilə bağlı danışacaq xeyli sözü vardır. Artıq biz 2011-ci ilə başlayaraq Azərbaycanın müxtəlif bölgələrində bu konfransları keçiririk. Və bugün bu konfransın Balakən rayonu keçirilməsi təsadüfi deyil, çünki Balakən rayon bu ilin gənclər paytaxtı seçilib. İnanıram ki, bugün bu kimi konfransların keçirilməsi gənclərimizin, gənclərlə bir növ fikir mübadiləsi aparılması üçün bir çox geniş bir platformadır. Eyni zamanda gənclər öz fikirlərini bildirir, gənclərlə görüşdə iştirak edən dövlət rəsmiləri, millət vəkilləri Azərbaycançılıq məfkurəsindən bağlı öz fikirlərini bildirirlər. Bir-birindən maraqlı çıxışlar konfrans iştirakçılarının təsadüfən seçilmədiyindən xəbər verirdi. Heç tədbirin keçirildiyi məkan da təsadüfən seçilməmişdi. Axı Balakən 2017-ci ilin gənclər paytaxtıdır. Maraqlı çıxışlar və müzakirələrin ardından konfrans işini başa çatdırdı. Amma bu son deyil, çünki hələ gedəcək çox rayon və şəhərlərimiz var. Balakəndəki konfransımız ancaq rəsmi hissə ilə bitmədi. Gördüyünüz kimi rəsmi hissəni olduqca maraqlı əyləncəli hissə davam etdirir. Hər bir qarış torpağına canımız fəda olsun. Gözəl günlərin çoxalıb, Azərbaycan var olsun. Hər bir qarış torpağına canımız fəda olsun. Gözəl günlərin çoxalıb, Azərbaycan var olsun. Yağmur yağar, ıslanırsın, dayaman. Bu əyləncə kadrlarına şərhə ehtiyacı yoxdur. Bizim yolumuz isə paytaxtadır. Amma tezliklə qayıdacağımızı da bilirik. Çünki Gənclər Paytaxtının tədbirləri bitib tükənən deyil. Vətəninə şöhrət doldu, şan oldu. Öz yurduna ürək oldu, can oldu. Sabaha ümidi bitirən oldu. Günəşin üzündə üzü görünə yaşayır Heydər. Xoş gəlmişsən bir daha, Rafael. Necəsən? Çox sağ olun, siz necəsiniz? Çox sağ ol. Rafael, özün haqqında qısa danış gənclərimizə. Mən bu işə başlamadan əvvəl hər zaman velosiped gördükcə, yəni xəyal qururdum ki, keşə mənim də velosipedim olardı. Keşə mənim də velosiped sürərdim. Yəni uşaqlıqda velosipedim olmayıbdı. Aha, Rafael, ən birinci velosiped sənə kim bağışlayıb və neçə yaşın var idi o vaxtı? Yəni, ən birinci velosipedimi heç kim bağışlamayıb. Yəni, özün eləmişsən? Özüm almışam, bəli. Yəni, köhnə bir velosiped almışam. Yəni, o demək olar ki, velosiped də deyildi. Yəni, sadəcə olaraq baxışda velosipedə oxşuyurdu. Yəni, çürümüş, dağılmış belə bir şey. Təkərləri heç olmasa var idi. Yəni, təkərləri olmasaydı daha yaxşı idi. Yəni, o velosipedi gətirib ilk, yəni, ona aid, yəni, neyinə biləcəm deyə başladım düşünməyə ki, yəni, buna neyinə bilərəm ki, bu həmi biraz qeyri-adi görünsün. Həm də biraz fərqli bir şey görürsün. Neçə yaşın var idi o vaxtda? 14-15 baba araları olardı. Aha. Sən başladın düşünməyə ki... Bəli. Yəni, turba ilə, bu normal bildiyimiz turba ilə sonra o velosipedin bir-iki yerlərini kəsib, yəni, peridərk eləməyə başladım. Yəni, ilki əslində o
o qədər də pis çıxmadı, amma indi o şəkildə baxdıqca gülməyim gəlir ki, yəni mən bu şəkildə bu vəsibəti düzəltmişəm. Yəni çox necə demək, biraz indiki vəsibətlərə baxanda yəni çox belə geridə qalmış bir şeydir. Yəni sonra yavaş-yavaş necə deyim, vəsibətə qarşı elə bir fikirlər, o vəsibətə biraz da həvəs daha çox aldı. Həvəs çox aldıqca da elə bir ki, fikirlər elə bir günü gündən elə bir yenilənir. Bir gün bu Ghost Rider kinoyuna baxdım. O kino da elə bir demək olar ki, bu VSBT aid elə bir ki, proyektlərimi təmiz dəyişdi. Aha. Yəni elə bir yeni bir şey elə bir oyatdı məndə ki, yəni belə bir şeylər düzətmək olar. O Nicolas Cage-dən olan bəli, bir bəli, bəli. Yəni oradakı o motosikleti gördüm, zəncirlə olan motosikleti. Yəni bir anda düşündüm belə, beynimdə canlandırdım ki, yəni bunu mən VSBT üzərində yoxlaya bilərim. Yəni bunu VSBT üzərində işləyə bilərim. Yəni, başladım bu VSBT-imi işləməyə. Sonra yavaş-yavaş, yəni o fərqli olsun deyə arxada üç qabaqda iki təkər olan düzəltdik, yəni iki nəfərli olan düzəltdik, yəni fərqli-fərqli modellər düzəltməyə başladıq. Yəni düzəltdikcə də ki, o beyində olan, yəni o, necə deyim, boşluq dolmur. Yəni hər zaman düzəltdikcə, yəni nəsə qabağa getmək, yəni başqa bir şey düzəltmək istəyirsən, elə bir nəsə axtarırsan, hər düzəltdikcə deyirsən ki, yox, bu da deyil mənə axtardığım, yəni irənləyirsən qabağa. Necə deyim, elə bir ki, bağlı olmuşam. Yəni, hər kəsin bir hobisi, bir həvəsi, bir şeyi var. Yəni, mən də həvəsim bunadır. Yəni, VSBT elə bir ki, həyatımın bir önəmli bir parçası olubdur. Yəni, bu VSBT-dən əvvəl maşınım da oldu, amma mən bu VSBT-dən aldığım o həvəsi, o zövqü, o necə deyim, o şeyi o maşın doldura bilmədim. Rafael, ümumiyyətlə, hansısa dizayner, sən fikirləşib eləyirsən, yoxsa proses vaxtı artıq sən fikirləşirsən ki, nəyisə dəyişdirəcəksən, nəyisə oxşar eləyəcəksənmi? Yoxsa əvvəlcədən eskizi, məsəl üçün, rəsim çəkib, başlayırsan o üzərində işləmək? Yox, o düzəltməkdə yəni sizin o dediyinizin üçü də yəni keçərlidir. Yəni bəzən, misal üçün, hər hansı bir şəkil gördüyündə düşünürsən ki, sən öz beynində canlandırsan ki, bunun, yəni sən düzəltsən, burasını tamam fərqli, tamam başqa düzəldərsən. Və ya düzəltdiyin zaman, yəni VSBT-i tam bitirdiyin zaman baxırsan, deyir, yeni fikirlər oyanır ki, yəni buna misal üçün əl-əvvədən bu şeyləri artırmaq olar və ya belə eləsən daha yaxşı, daha canlı görünər. Yəni mənim də məqsədim odur ki, yəni normal VSBT hər yerdə var. Əsas odur ki, həmişə məqsədim elə bir dənə bu olub ki, yəni olmayan bir şeylər düzəltmək. Yəni məqsədim odur ki, yəni hər düzəltdiyim şey yəni bir-birindən də olmuş olsa, yəni fərqli olsun. Yəni heç bir bir-birinə oxşamasın. Məncə elə hamısı bir-birindən fərqlidir. Yəni bir tərəf səndə daha rənglidir, daha şəndir. Bir tərəf elə sən dediyin Ghost Rider kinosuna yaxın olan velosipedlərdir. Xüsusən Safira ilə, bir də o hörümçəyə bənzəyən bir velosipeddir. Yəni, o inşallah indi bir modelimiz var, onu düzəltmək üçün biraz həm vaxt, həm də vəsait lazım idi deyə o modeli saxlamışıq. Yəni, o VSBT-in üstündə, yəni bu demək olar, indiyə kimi araşdırmışıq və hətta bəzən yenə də girib araşdırıram ki, görün, bundan varmı dünyada? Yəni, yoxdur. İndiyə kimi düzəltdiklərimiz Azərbaycandaydı. Yəni, bu, indi düzəldib bir yarış var. İnşallah qismət olarsa, ora aparacağımız VSBT dünyada bir dənə olacaqdır. Yəni, VSBT-in üstündə balaca planşet və ya telefonu zəryətqəyə taxmaq üçün yer. Yəni, bir düşündüyümüz bir çox şey var. Yəni, o modelin tamam fərqli olacaq, tamam bambaşqa olacaqdır. Əgər qismət olarsa, o modeli düzəldərsək, o demək olar ki, yəni... İnşallah yenə həmin modellə bizim studiyamızı gələrsiniz. Bəli, inşallah olar. Yəni, o tamam bambaşqa bir şey olacaq. Onun üzərində kamera, hər şey olacaq da, yəni ağla gələn, telefonda olan nə varsa, bir VSBT-in üzərində, bəli, VSBT üzərində elə bir düşünün, internet düşünün. Yəni, özəllikləri çox olacaq. Və o yenə deyirəm, çalışıram ki, hər düzəltdiyim VSBT-in üstündə özəllik yazsın. Amma özəllik yığdıqca da VSBT-in həm qiyməti, həm də çəkisi ağırlaşır. Razıyam. Amma bu VSBT-in, misal üçün, zəncirlə, yəni bu formaya gətirmək üçün, yəni buna məcbur zəncirdən istifadə edirsən. Zəncirin də 1 metrəsi 7 kilodan çoxdur. Yəni, istər-istəməz çəki ağırlaşır. Amma bunun biraz o karbonla, yəni yüngül detalla, yüngül materiallarla yığsan, həm daha praktik olar, həm daha yüngül olar. Bu VSBT sırf zəncirdən yox. Bəli, bəli, sırf zəncirdən, yəni dəmirdən deyək də, belə deyək. Amma yüngül o karbon materialından və yüngül materiallardan istifadə edəsən, daha
praktik, daha belə avantajlı olar. Üstünə bir velosipedin elə dediyim kimi nə qədər özəllik yığırsansa velosipedin həm çəkisi ağırlaşır, həm də qiymət barədə ucu qalxır. O sizə dediyim velosipedin sadəcə hazırlanmasına 2700 manat pul lazımdır. Sadəcə hazırlanmasına. Bəli. Bəs mənə maraqlıdır, ən çox, yəni vaxt baxımından ən çox saat hansı velosipedin yaranmasına gəlir? Ən çox vaxtımı alan velosipedim yenə bu olubdur. Yəni bir detal alırdım, gətirirdim. Məsəl üçün bir gün işləyirdim, biraz işləyirdim, bir yarısı qalır. İkinci bir hissə lazım olanda qalırdı. Bu ikinci hissəni alanda gəlib biraz da işləyirdim. Yəni 10 günə tamamladım bunu. Amma indi məsəl üçün hazırladığımız 4 gün, 5 gün, yəni maksimum 1 həftə. Yəni ən ağır, ən belə çətin olan modelimiz maksimum 1 həftəyə hazırlanır. Məncə 1 həftə elə də çox deyil. Məncə də yəqin sənə kömək eləyən də var. Çünki bir həftə ərzində sən tək Yox, kömək eləyən yoxdur. Əslində o, yəni onu da düşünürəm ki, sən tam komandasız işləyirsən. Bəli. Yəni tək. Rafael velosipedlə ən uzun getdiyin məsafə hansı olub? Ən uzun getdiyim məsafə yenə bu olubdu, bu velosiped olubdu. 180 kilometr getmişəm bir gündə. Yəni 24 saat ərzində. 180 kilometr. Bəli. Hardan hara gedmisən? Bizdən Şərur rayon Mahmud kəndindən Əsabi Kəf deyə Naxçıvanda bir ziyarətgah var. Şərurdan, Naxçıvan? Yox, Mahmud kənddən, bizim kəndimizin adı Mahmud kənddir. Bizim kənddən Əsabi Kəfə gedib qayıtmaq 180 kilometrdir. Yəni, səhər çıxıb, saat 6-da çıxıb, axşam çağı saat 8-də qayıtmışıq. 3 dəfə getmişim. Heç olmasa stop eləmişsən? Yox, indi onu təbii, normaldir. Yəni, misal üçün 2 saatdan, 1 saatdan dayanıb, 5-10 dəqiqə istirahat edib, yəni sudan, su içib, biraz dincəlib, yəni yenə yolumuza davam eləmişik. Yəni 180 kilometri durmadan sürsən onu, biraz, həm də bu ağır velosipeddir, o biraz çətindir. Qaldı ki, normal günlərdə, yəni hər gün ən azından bir 20 kilometr, 25 kilometr sürürəm, hər gün. Hər gün? Hər gün, bəli. Hər gün axşam saat 8-dən sonra, işim qutarandan sonra, gedib yeməyimi yedikdən sonra gedirəm bulvara. 2 saat, 3 saat orada Ağ şəhər. Yəni, harada yəni, belə əyləncəli VSB sürməli yeri görürəmsə, orada girib VSB sürürəm. Yəni, günə haradan baxsanız, 20-25 kilometr sürürəm. Necə təəssüratlarla qarşılanırsan ümumiyyətlə küçədə? Yəni, mən adətən çox belə millət olan yerlərə yəni, girməyi sevmirəm. Nəsə, millətin yoxsa yəni, görsətdiyi o ilgi çox gözəldir. Yəni, yaxınlaşırlar, yəni, adamı belə çox isti, mehriban qarşılayırlar. Onların da görmədikləri şey olduğuna görə, yəni, onların üzündəki o, necə deyim, auramı deyim, yəni, o mimkamı deyim, yəni, elə onlara baxdıqsa, elə bir mənim yorğunluğum çıxır. Aha. Yəni, əziyyətin boş yerə gedmək. Bəli, boş yerə gedmək. Rafael, ümumiyyətlə, gələcəkdə sənin planların nədir? Bəlkə haradasa təhsil almaq istəyərdim, dizayn barədə? Bəlkə gələcəkdə maşınlara keçmək istəyərdim? Yox, maşınlara yox, motosikletə keçmək istəyərdim. Qeyri-adi yenə motosikletlər düzətmək istəyərdim. Sənə çox sağ ol demək istəyirəm ki, sən gəldin. Bizim studiyamızda bu boyda velosipedlərlə. Sənə uğurlar arzulayıram sənin yolunda, həyat yolunda. İnşallah mən fikirləşirəm ki, səndə hər şey yaxşı olacaq. Mən də sizə təşəkkür edirəm bu gözəl proqramınıza, yəni bu gözəl ortama məni dəvət etdiyiniz üçün. Allah razı olsun. İnşallah yəni bundan sonra yəni söz vermirəm də vaxt, amma yəni fərqli bir modellərim olarsa yenə də sizlə və sizin izləyicilərinizlə paylaşacağıq. Təşəkkür edirəm. Biz də səni dəstəkləyirik. Sağ olun, Allah razı olsun. Sağ olun. Mövzumuz velosipedlə bağlı olduğu üçün İstəyirəm, siz də görəsiniz, velosipedlər necə yaranır? Gəlin sücətə baxaq. Velosiped iki təkərə malik, əzələ qüvvəsi və pedalla hərəkətə gələn nəqliyyat vasitəsidir. Yüksək sürət, sükanın idarəsi, ağırlıq mərkəzinin tənzimlənməsi ilə müşahidə olunan stabilləşdirici hiroskopik hərəkət nəticəsində velosipedi iş vəziyyətinə gətirmək olur.
Kiş maşınından sonra dünyada kütləvi şəkildə istehsal edilib yayılan ikinci texniki məhsul müasir gənclərin dili ilə desək məhz velodur. Hazırda dünyada 1 milyarddan çox velosiped mövcuddur. Kiçik ölçüsü, aşağı qiyməti və yanacağa ehtiyacının olmaması onun seçim obyektinə çevirir. İlk iki təkərli və sükanlı velosipedi Rusiyada təhkimli usta Artemonov 1801-ci ildə düzəldib. Ona samokat, yəni öz-özünə hərəkət edən deyirdilər. Bu doğrudan da belə idi. Sürücü böyük qabaq təkərə birləşdirilən pedalları fırladanda velosiped hərəkətə gəlirdi. Amma Artemonovun velosipedinin taleyi uğurlu olmadı. O çarı nadir əşyalar kolleksiyasına daxil edildi və tezliklə yaddan çıxdı. Daha sonralar Parisdə sükansız və pedalsız velosipedlər meydana gəldi. Bu velosipedi sürücü ayaqları ilə yerə təkan verməklə hərəkətə gətirirdi. Əslində isə iki çaxlı velonu Alman Karl Drez 1817-ci ildə Mahem şəhərində düzəltmişdi. Bu daha çox özü diyirlənən maşın idi. Drez sonralar 4 təkərli ayaq barabanı ilə hərəkət etdirilən arabanı hazırladı. 19-cu əsrin ortalarında isə onun həmvətəni Fischer ön çarxında pedalı olan velosipedi meydana çıxartdı. Və beləliklə Artemonovun sxemi yenidən həyata qayıtdı. O vaxt velosipedin təkərləri metaldan düzəldilir, ön təkəri isə bir adam boyunda olurdu. Millərin sayı çox olduğundan o hörümcək torunu oxşuyurdu. Buna görə ona hörümcək deyirdilər. Hörümcək 20 ilə yaxın ömür sürəndən sonra John Dunlop quruluşu və görkəminə görə indiki velosipedlərə oxşayan qurğunu ixtira etdi. Bununla da velosipedlə hərəkət daha rahat oldu. Müasir velosipedlər isə sağlam həyat tərzini sevən gənclərin əsas seçimidir. Texnologiyanın inkişafı və onların istehsalından da yan keçməyib. Odur ki, bu gün velosipedlə dünya səyahətinə belə çıxmaq mümkündür. Hansı nəqliyyat vasitəsi ilə yola çıxmanızdan asılı olmayaraq, yolunuz açıq olsun, maqlar. MAK Xəbər gənclərlə bağlı baş verənləri işıqlandırmağa davam edir. MAK Xəbər efirdə. Bu günlərdə Gənclər və İdman Nazirliyi tərəfindən Qax rayonunda tarixin canlı səhifələri 5-ci Gənclər Festivalı həyata keçirildi. Festivalın keçirilməsində məqsəd gəncləri vətənpərvərlik ruhunda tərbiyə etmək, xalqımızın hərb tarixini gənclərə əyani olaraq çatdırmaqdır. Festivalda çıxış edən Gənclər və İdman Naziri Azad Rəhimov 28 may Respublika günü ərəfəsində bu səbkili tarixi layihələrin həyata keçirilməsinin böyük önəm daşıdığını bildirdi. İrəvan əhalisi böyük meydanda sizin, Azərbaycanın böyük sərkərdəsinin gəlişini bayram edir. Tarixi rekonstruksiya formatında baş tutan festival 18-ci və 19-cu əsrin birinci yarısında mövcud olan İrəvan xanlığına həsr edildi. Festivalda İrəvan xanlığının yaranması və xanlığın müstəqilliyi uğrunda apardığı mübarizə, layihəyə cəlb olunan 400-ə yaxın gənc aktyor, tələbə və idmançı tərəfindən tarixi faktlar əsasında hazırlanan tamaşada nümayiş olundu. Əmrimi icra edin! Döyüşə! İrəvanda xan qalmadı, o xana xaldı. Tamaşada İrəvan xanlığına xas olan mədəniyyət, məişət və ənənələr də geniş şəkildə təqdim olundu. Festivalın keçirildiyi ərazi də İrəvan xanlığı üslubunda hazırlanmışdı. Əmi, Çar ordusu qalan dörd bir tərəfdə mühasirəyə alıblar. Thank you.
Bizim ərazi bütövlüyümüz danışıqlar mövzusu deyil, olmayıb və heç vaxt olmayacaq. Onların ölümü həmişə qəlbimizi incitsə də, vətən uğrunda can vermələri bu ölümü şərəfli edir. Milli qəhrəmanlarımızı xatırlayaq. Vətən eşqi bütün sevgilərin ən alisidir. O insanla bir dünyaya gəlir. İnsandan sonra da yaşayır. Çünki bu sevgi gücünü vətəndən alır. Böyüyür, çoxalır, nə dünyalara, nə də ümmanlara sığır. Onun gücü ilə vətən övladlarının ürəyinə təpər, qollarına qüvvət gəlir. Məhz bu duyğu, yaşlı cavan demədən, kişi qadın fərq etmədən hər kəsi vətən uğrunda birləşdirir. Cəbrailov Fəxrəddin Mövsüm oğlu 1958-ci il avqustun 12-sində Qərbi Azərbaycanın Gorus vilayətində anadan olub. Orta təhsilini Bakı şəhərində başa vurub. Ali təhsilini Bakı Ali Ümumqoşun Komandirlər Məktəbində alıb. Təhsilini başa vurduqdan sonra o təyinatla Almaniyada yerləşən Sovet qoşunları qrupuna göndərilib. Uzun müddət motatıcı və qumbaratan tağımında komandir olaraq çalışır. 1984-cü ildə isə fəaliyyətini Zaqafqaziya hərbi dairəsində davam etdirmək üçün göndərilir. Daha sonra Azərbaycana qayıdır və hərbi biliklərə yiyələnməyə davam edir. Bu müddətdə bir sıra vəzifələrdə çalışır. 1992-ci ildə isə Müdafiə Nazirliyinin Beynəlxalq Əlaqələr İdarəsində Müqavilələrin Nizamlanması Şöbəsinin rəisi vəzifəsinə təyin olunur. Elə həmin dövrdə cəbhə bölgəsində də vəziyyət gərginləşirdi. Fəxrəddin Cəbrayılov da peşəkar hərbçi kimi düşmən önündə idi. Onun başçılığı ilə düşmən yüzlərlə hərbi texnika və canlı qüvvə itirirdi. Müxtəlif vaxtlarda komandir olduğu tabor, motatıcı alay və briqada düşmənlə döyüşdə mərdliklə mübarizə aparırdı. O, bu qanlı döyüşlərdən sağ-salamat çıxmağı bacardı. Atəşkəs dövründə Lerikdə və Bakının Qaradağ rayonunda hərbi komissar vəzifəsində çalışan Fəxrəddin Cəbrayılov bu gün də polkovnik rütbəsində 4-cü ordu korpusunda fəaliyyətini şərəflə davam etdirir. Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə o, 1994-cü ilin oktyabr ayında Azərbaycan Bayrağı Ordeni ilə təltif edilib. 1995-ci ilin 4 aprel tarixində isə Azərbaycan Respublikası Prezidentinin 307 saylı fərmanı ilə Cəbrayılov Fəxrəddin Mövsüm oğluna Azərbaycanın milli qəhrəmanı adı verilib. Dağa bir imagda söhbət edib, əyləndik. Hətta öyrəndik də. Siz də öyrənib bizimlə bölüşün. Studiyada qonağımız olun, çünki studiya həm də sizindir. Növbəti görüşlərə qədər. Sağ olun.